Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Naxçıvan Muxtar Respublikasının rəhbərliyindən kənarlaşdırılan Vasif Talıbov evə qapanıb və heç bir yerə getmir. Bu barədə Günəşin Səsi infoya sabiq Ali Məclis sədrinə yaxın mənbələr bildirib. Məlumata görə şəkər xəstəliyindən əziyyət çəkən Vasif Talıbov üçün Bakıdan xüsusi həkim də Naxçıvana gəlib. Talıbovu müayinə edən həkimin 2 gün Muxtar Respublikada qaldığı deyilir. Başqa bir məlumatda isə Talıbovun hər iki övladının Rıza və Seymurun onlara məxsus biznes strukturlarının satışına başladığı və buna görə bir neçə dəfə ölkədən xaricə çıxdıqları bildirilir.